Aprelin 4-ü beynəlxalq mina xəbərdarlığı və mina aksiyasına yardım günüdür. Azərbaycanın işğaldan azad olunan əraziləri təəssüf ki, dünyada mina ilə ən çox çirklənən yerlərdəndir. 30 illik işğal dövründə Ermənistan tərəfinin bastırdığı minalar nəticəsində xeyli sayda hərbi qulluqçu və mülki şəxs həyatını itirib. Mina Təmizləmə Agentliyinin məlumatına görə vətən müharibəsindən sonraki dövrdə 289 nəfər mina və digər partlayıcı sursatların qurbanı olub. Onların 51-i həlak olub, 238 nəfər isə xəsarət alıb. Ermənilər işğal dövründə bu ərazilərdə 1 milyondan artıq mina bastırıb və azərbaycanlılara olan bu terror siyasəti bugün də davam edir. Bu yaxınlarda tərəfimizdən 1400-ə yaxın mina aşkar edilərək neytrallaşdırılıb. Laçın rayonunda həmin minalar erməni silahlı qüvvələri tərəfindən bastırılıb. Bu isə 2-ci Qarabağ müharibəsi bitdikdən sonra baş verib. Yəni bu o deməkdir ki, Azərbaycan və azərbaycanlılara qarşı terror hələ də davam edir. Agentliyin Monitoring və Keyfiyyətə Nəzarət İdarəsinin rəisi Elnur Qasımov deyir ki, bugünə dək işğaldan azad olunan ərazilərin 74 min hektardan çox hissəsi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Məlum olduğu kimi, işğaldan azad olunmuş ərazilərdə geniş təhlükəsizlik tədbirləri, mina təmizləmə fəaliyyətini nəzərdə tuturam. Eləcə də böyük bərpa işləri aparılır. Bura daxildə infrastruktur, yaşayış məntəqələrinin bərpası, eləcə də artıq ətraf mühitlə bağlı zəruri addımlar atılır. Bunlar müstəqil bir şəkildə deyil, vahid əlaqələndirilmiş bir şəkildə həyata keçirilir. Mina təmizləmə, bu sahələrin keyfiyyətinin yoxlanması, sahələrin sertifikatlaşdırılması və eləcə də ardınca lazımı az öncə qeyd etdiyim fəaliyyətlər həyata keçirilir ki, hökumət nəzərdə tutduğu plana vaxtında və keyfiyyətlə nail ola bilsin. 2020-ci ilin noyabr ayından bugünə qədər 30 minə yaxın piyadalar əleyhinə, 15 minə yaxın tank əleyhinə mina və 40 mindən artıq partlamamış hərbi sursatlar aşkar olunmuşdur. Birləşmiş Millətlər Təşkilatının 1999-cu ildə qəbul etdiyi piyadalara qarşı minaların tətbiqi, ehtiyatının toplanması, istehsalı və verilməsinin qadağan edilməsi haqqında konvensiyanın müddəalarına görə münaqişə tərəfləri müharibə başa çatdıqdan sonra minalardan təmizlənəcək sahələrin xəritələrinin təhvil verilməsi, piyadalara qarşı minalardan istifadə etməyəcəkləri barədə öhdəlik götürür. Buna baxmayaraq, ölkəmiz tərəfindən dəfələrlə müraciət olunsa da, Ermənistan tərəfi bastırdığı minaların dəqiq xəritələri haqqında məlumat verməkdən yayınır. Başqa sözlə desək, ölüm toxumlarını səpib xəritəni gizlədir. Əvəzində isə hətta təxribat diversiya qrupları vasitəsilə işğaldan azad olunmuş əraziləri yenidən minalarla çirkləndirməkdə davam edir. Bu isə Qarabağda bərpa və quruculuq işlərinə, eləcə də sülhə mani olur. Bununla da Ermənistan tərəfi sübut etmiş olur ki, bu ölkəni beynəlxalq hüququn prinsipləri qətiyyən maraqlandırmır. 2021-ci il məhz bugün, 4 aprel günündə Azərbaycanın bir qrup qeyri-hökumət təşkilatları, vətəndaş qurumu cəmiyyətləri, o cümlədən bizim təşkilatımız Ermənistan hökumətinin xəritələri təhvil verməsi ilə bağlı petisiya başlatdı. Təxminən 25 günə yaxın həmin vaxt biz deməli, bu petisiya dəstəyi verildi. Çox təəssüf ki, Ermənistan təqdim elədiyi xəritələr bugün üçün özünü doğrultmur. O xəritələr təxminən 15-20% də doğru, dürüst tərtib olunmuş xəritələr deyil. Yəni, çox təəssüf ki, bugün də o xəritələrin Azərbaycana təqdim olunmasından boyun qaçırır. Nədən bizim Azərbaycan vətəndaşı öz həyatını itirməlidir, şəhid olmalıdır? Bax, elə bir neçə gün bundan əvvəl də həyatını deməli, itirmiş vətəndaşımızın da dünyasını itirməsi məhz o xəritələrin olmaması ilə bağlı. Bugün ərazilərimizdə təkcə mina təhlükəsinin davam etməsi yox, beynəlxalq ictimaiyyətin məsələyə səssiz qalması da narahat edicidir. Bu səbəbdən də Azərbaycan dayanıqlı inkişaf məqsədlərinə mina terroru ilə bağlı 18-ci bəndin əlavə olunmasını təklif edir. Azərbaycan dayanıqlı inkişaf məqsədləri və minadan təmizləmə fəaliyyəti arasında birbaşa əlaqə görür. Çünki minalar yenidən qurma prosesini və keçmiş məcburi köçkünlərin geri dönməsini ləngidir. Azərbaycan
18-ci dayanıqlı inkişaf məqsədinin minadan təmizlənmə olması təşəbbüsünü fəal şəkildə təşviq edir. Biz qoşulmama hərəkatı ölkələrini bu təşəbbüsü dəstəkləməyə dəvət edirik. Vətən müharibəsindən keçən müddət ərzində Mina Təmizləmə Agentliyi və Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə işləri həyata keçirir. Lakin ərazilərin tam təhlükəsiz olması üçün müəyyən müddətə ehtiyac var.